Muz TV-də yayımlanan 100-dən biri layihəsinin növbəti qonağı əməkdar artist Elza Seyidcan olub. Verilişdə o şəxsi həyatının bilinməyən məqamlarından da söhbət açıb. Ölkə az xəbər verir ki, Seyidcan son zamanlar Hacı Quliyev ilə haqqında çıxan söz söhbətlərinə də aydınlıq gətirib. Hacı Quliyev çox yaxşı insandır, onun gözəl ailəsi və evladları var. Ərsiz qadının arxasıca deyilən şərlənən ağır cəzası var. Mənim özüm boyda oğlum var. Gözəl qadınlara hər zaman söz qoşurlar. Mənə maraqlı deyil insanlar mənim haqqımda nə düşünürlər. Biz heç zaman sevgili olmamışıq. Aparıcının bəs Elza xanım sevirmi sualına məndə olan sevgi heç kimdə yoxdur deyə fikir bildirib.